Herkese salam. Bugün sevgi yoksa bağlılık mevzusunda danışacağım. Her birimizin hayatında sevgi çok önemlidir. Herkes hayatında sevgini istiyor. Çünkü sevgi bizim en temel insani meselelerden biridir. Yaşadığın hissin sevgi mi yoksa bağlılık mı olduğunu gel biraz müeyyenleştireyim. Evvela sevgi senin için nedir? Birisini seni sevmeyi senin için ne ifade edilir ve ne ettiği takdirde deyirsen ki bu insan beni sevir. Evvel gel bir ona baxaq. Büyük ihtimalle ve çoxluqla insanların verdiği cevap olur. Beni sahiplensin, oğlandırsa deyir anam kimi, kızdırsa deyir atam kimi beni sevsin, kayğı göstersin, diqqət göstersin deyə. Ve en büyük yanlışı burada edirik. Çünkü biri var sevgi, biri var bağlılık ve senin ihtiyaçlarının ödenmeyi. Bir sevgiden gözlediğin şey senin ihtiyaçlarını ödemektirse, ihtiyacın, yani diqqət, ihtiyacın ata sevgisi veya da ki ana qayğısı, eğer bunlardırsa, sen sadece ihtiyacını ödemeye yönelmişsin. Burada sevgi bir istifadəçiliyə gelip çıkar. Bu sadece birisinin senin ihtiyaçlarını ödemeyine olan ihtiyacındır. Çok maraqlıdır ki, karşımızdaki insan da aslında bizim ondan bu yönde istifade edildiğimizi anlayır. Yani bizim bir kaygıya ihtiyacımız var bunu ödeme için. O lazımdı bize. Bizim bir dikkate ihtiyacımız var ve bu dikkate ödeme için o bize lazımdı. Bunun için temelinde özümüzün özümüze sevgimiz olmalıdır. Bunu hemşe deyirəm. Çünkü sen sevgini de, dikkati de, sen kaygını da başkalarından çokça gözleyen de bu hakikaten onlardan istifade etmek, onların dikkatinden, onların kaygısından istifade etmek kimi gelir onlara ve tabii ki bu sevgi hesap olunmur. Sen deyirsen sevirəm, karşı taraf deyir ki o beni sevmir. Sadece olarak ben ona dikkat edirdim, benim dikkatimi sevir. O beni sevmir, sadece olarak bana çok kaygı gösterirdim, benim kaygımı sevir. Həqiqi sevgi necədir? Həqiqi sevgi insanın həyatına gözəllik gətirir. İnsanın daha yaradıcı olmağını gətirib çıxarır. Erik Fromm deyir ki, həqiqi eşq insanı yaradıcılığa təşviq edən ən böyük qüvvədir. Amma həqiqi eşqdirsə, harada yanlışa yol verirsən, orada yanlışa yol verirsən ki, sevgi ilə ehtiyaclarını ödəməyi qarışdırırsan. Və sevgi ilə ehtiyaclarını ödəməyi qarışdırdığına görə də qarşı tərəfdən sənin ehtiyaclarını ödəyən, sənin egonu doyuran bir vasitə olaraq istifadə elədiyinə görə ayrılanda bu qədər çox əziyyət çəkirsən. İstifadə elədiyin bir belə deyim, obyekt kimi baxdığına görə ayrıldıqdan sonra çox böyük əzab çəkirsən, çünki egonu doyuran vasitəni itirmiş olursan. Bu da bir bağımlılıqdır. Yəni sən artıq almağa bu şəkildə, yəni qidalanmağa alışmısan və o sən həyatından çıxandan sonra, yəni bir şəkildə sən sudan çıxmış balığa dönürsən. Çünki ehtiyaclarını ödəyən o insan artıq həyatında olmur. Sağlam və qeyri-sağlam olmayan sevgi, yəni bağlılıq var. Sağlam olan sevginin özü nədir? Sağlam olan sevginin özü sənin özünü sevdirmə çabanın olmamağıdır. Baxın, çox önəmli bir şeydir. Sənin özünü sevdirmə çaban varsa, böyük ehtimalla sən özün olmaqdan çıxacaqsan. Qarşı tərəfə özünü bəyəndirmək üçün özün olmadığını kimi davranacaqsan. Və nəticədə nə olacaq? Bir araya gələndən sonra yavaş-yavaş sən tam olaraq özünü göstərməyə başlayanda qarşı tərəfin səndən soymağa halı baş verəcək və sən nə baş verdiyini anlamayacaqsan. Amma buradan anla istəyirəm ki, sevirəm adı altında və sevgi ehtiyacım var deyərəkdən sevilmək üçün əlindən gələni eləyirsən. Amma məsələ sevgidə özün kimi olmaqdır. Əgər özün kimi olaraqdan bir sevgiyə nail olmusansa, həyatında bir sevgi varsa, bu uzun ömürlüdür və sağlamdır bu sevgi. Nəinki sənin sevilmə instinkti ilə elədiyin bir şey, sevilmə ehtiyacın qaynaqlı bir şey, sevilmək istəyərəkdən diqqət görmək və qayğı görmək istəyərəkdən çəkdiyin diqqət, yəni bu çaba nəticəsində qazandığın sevgi zamanla sən özün olmağa qayıdanda tükənməyə başlayacaq. Yəni, əgər sevilmədiyindən və səni sevən hər kəsin səni zamanla tərk etdiyindən danışırsansa, diqqət elə ki, sən həqiqətən sevirsən və qarşındakı insanın sevgisini istəyirsən və onu sevmək istəyirsən, bu qarşılıqlı bir sevgidir, yoxsa sənin
alma ehtiyacındır. Çünki günümüzün insanları daha çox sevgi və xoşbəxtlik deyəndə əyləncəli nəzərdə tutur və əyləncə deyəndə də bir şeyləri sadəcə almaq və tüketmək nəzərdə tutulur. Sevgi qarşılıqlı bir hörmət, qarşılıqlı anlaşma və ən əsası özünü sevdirmək cəhdi deyil, özün kimi olma məsələsidir. Əgər həyatında həqiqi sevgi istəyirsənsə, bu fərqi yoxdur, gec ya tez. Sadəcə diqqət elə ki, sən qarşındakı insanı əsla ehtiyaclarını ödəyəcək, sənə bir valideynlik eləyəcək, sənin o qayğını, sənin hədsiz diqqət ehtiyacını ödəyəcək bir insan axtarışında olma. Çünki bu şəkildə insan axtarışındasansa, o insan heç vaxt gəlməyəcək. Çünki qarşı tərəf də sevilmək istəyir, qarşılıqlı bir sevgi istəyir. Nəinki birisinə atalıq eləmək və yaxud da analıq eləmək, nəinki birisinin qayğı və diqqət tələbatını ödəmək. Qarşılıqlı sevgi ehtiyacın ödənməyindən tam başqa bir anlayışdır. Və əgər həyatında həqiqi sevgi istəyirsənsə, özün kimi ol, qarşındakını da ya olduğu kimi qəbul et, ya da olduğu kimi qəbul edə bilmirsənsə, həyatından uzaq tut.